Salam, Hüquq İşində verilişində xoş gördük sizləri. Veriliş Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Regional İnsan Hüquqları və Media Mərkəzinin icra etdiyi mədən hasilatında şəffaflıq təşəbbüsünün təbliği layihəsi çərçivəsində hazırlanıb. Verilişimizin qonağı çoxtərəfli qrup üzvü Azər Mehdiyevdir. Xoş gəlmişsiniz Azər bəy. Xoş gördük. Azər bəy, bugün mədən hasilatında şəffaflıq təşəbbüsü ilə bağlı Respublikamızdakı vəziyyəti müzakirə edəcəyik. Siz Regional İnsan Hüquqları və Media Mərkəzinin icra etdiyi mədən hasilatında şəffaflıq təşəbbüsünün regionlarda təbliği layihəsində məruzəsi kimi iştirak etdiniz. Regionlarda seminarlar oldu. Öncə həmin seminarların əldə olunan nəticələri öyrənmək istəyirdik. Nə əhəmiyyəti oldu? Regionlarda bu məsələ ilə bağlı məlumatlıq hansı səviyyədədir? Məsələ ondan ibarətdir ki, 2003-cü ildən Azərbaycan mədən sənaye şəffaflıq təşəbbüsünü sürdür. Və bu təşəbbüsün mahiyyətində də dayanan ondan ibarətdir ki, ölkənin təbii resurslardan, yəni bizim timsalımızda Azərbaycanın timsalında bu neft, qaz və qızıldır. Əldə etdiyi bu cür təbii sərvətlərdən əldə etdiyi gəlirlər haqqında ictimaiyyət məlumatlandırılmalıdır. Yəni bu məlumatlandırmaya daxildir ki, bu Azərbaycanın təbii resursları nədən ibarətdir, hansı həcmdədir, potensialı nədir, buna hansı xarici şirkətlər, yerli şirkətlər cəlb olunur, bu cəlb olma prosesi necə gedir, necə baş verir, nə qədər müxtəlif növ resurslar hasil olunur, məsələn, il ərzində Azərbaycanda hər il nə qədər neft, təbii qaz və yaxud qızıl istehsal olunur, bunun hansı hissəsi xaricə satılır, nə qədər ölkə hökuməti bundan gəlir əldə edilir və bu gəlirlər necə istifadə olunur. Və bu məlumatlandırma çox əhəmiyyətli cəmiyyət. Çünki ona görə ki, heç kəsə sirr deyil ki, Azərbaycan 2005-ci ildən üzbəri böyük neft gəlirlərindən üzləşmiş bir ölkədir. Və ölkədə son illər baş verən bütün iqtisadi artımlar da neft gəlirləri hesabına baş verib. Ətrafımızda baş verən bütün o tikinti quruculuq işlərinin müxtəlif növ belə deyək ki, infrastrukturun yaradılmasının kökündə həmin neft gəlirləri dayanır. Və bu baxımdan təbii ki, bütövlükdə ölkə ictimaiyyətinin xüsusilə rayon yerlərində, bölgələrdə bu məlumatlandırma işinin aparılması üçün əhəmiyyətlidir. Nəzərə alsaq ki, əvvəlki dövrlərdən fərqli olaraq Azərbaycanın mərkəzi televiziyaları bu mövzunu o qədər də işıqlandırmır. Mətbuata insanların o qədər böyük marağı yoxdur, yalnız belə deyək, sosial media bu gün daha çox dəbdədir və yaxud internet televiziyaları. Belə bir şəraitdə təbii ki, yerlərə getməklə, bilavasitə müxtəlif cəmiyyətin müxtəlif təbəqələrlə görüşlər təşkil etmək, onlara bu barədə məlumat vermək və xüsusilə onları maraqlandıran sualları yerində cavablandırmaq çox önəmlidir. Yəni bu baxımdan dediyiniz, qeyd etdiyiniz layihə çərçivəsində biz 4 bölgədə olduq. Yəni bura daxil edir Mingəçevir şəhəri, Naftalan şəhəri, Tərtər rayonunda olduq. Və Göygöl rayonunda olduq, Göygöl şəhərində olduq. Təbii ki, hər bir rayonda özünə məxsus tədbirlər təşkil olundu. Yəni bu tədbirlərin təşkil olunmasına bilirik ki, rayon rəhbərliyinin razılığı və onların iştirakı ilə onların dəvət elədiyi insanlar olub. Aşağı-yuxarı müəyyən çalışmazlıqlarla yanaşı çox maraqlı kontingent gəlmişdi. Yəni, hər bir rayonda buraya müəllimlər, müxtəlif büdcə təşkilatlarının işçiləri, bələdiyyə üzvləri, qeyri-hökumət təşkilatının təmsilçiləri, gənclər dəvət olunmuşdu və təbii ki, biz Azərbaycanın MHT prosesinə, ümumiyyətlə MHT prosesinin mahiyyəti, Azərbaycanın bu prosesə qoşulması, Azərbaycanın neft gəlirləri haqqında onlara məlumat verdik, bu gəlirlərin istifadəsi haqqında məlumat verdik. Ən önəmlisi, bu məlumatların alma mənbələri haqqında, haradan belə məlumatlar əldə etmək olar, sualına cavab olaraq onlara bildirdik. Hər il ölkədə hesabat hazırlanır, həmin hesabatlar yayılır, geniş yayılır və həmin hesabatlardan hansı məlumatlar əldə etmək imkanlarının olduğunu onlara məlumat verdik. Təbii, cəmiyyətimizin indiki pasivliyi nümunəsində biz desək, maraqlı görüşlər oldu, çox maraqlı sualların verildiyini bir şahid oldu. Məsələn, xüsusilə biz, belə deyək ki, Naftalan şəhərində Tərtərdə keçirilən görüşlərin çox maraqlı keçdiyi var. O da insanların çox aktiv olaraq gənclərin suallar verdiyini, maraqlandığını və bundan sonra da bu mövzularda diqqətdə saxlayacaqlarını bildirdilər. Ayrı-ayrı təbəqələr, məsələn, neft yerlərindən bilavasitə onlara, məsələn, müəllimlərə faydası nədən ibarətdir, cəmiyyətə faydası nədən ibarət, həmin rayonların ərazisi neft yerlərindən necə faydalanıb sualların cavabı oldu. Hesab edirəm ki, bu cür maarifləndirmə işlərinin aparılmasına ehtiyac var. Özü də bu sistemli olaraq
həmin bölgələrin müxtəlif təbəqələri ilə görüşlərin keçirilməsi maraqlı olardı. Yəni, məktəblərdə ayrıca, ayrı-ayrı tibb müəssisələrində, digər müəssisələrdə, yəni bu cür ayrı-ayrı görüşlərin keçirilməsi ümumiyyətlə, belə deyək ki, maarifləndirmə baxımından çox əhəmiyyətli tədbirlərdir. Azər bəy, bizdə böyük neft gəlirləri demək olar ki, arxada qalıb və artıq həm də ölkəmizdə hasilat ildən ilə azalmağa doğru gedir. Bugünə qədər biz ictimai nəzarət funksiyasını kifayət qədər həyata keçirə bildikmi bu gəlirlərin xərclənməsində? Əslində, mədən sənayesi şəffaflıq təşəbbüsü məhsəmin o ictimai nəzarətin formalaşdırılması zərurətindən meydana gəlir. Məşq bir beynəlxalq təşəbbüsdür. Çünki bundan əvvəlki təcrübələr göstərmişdi ki, bu cür böyük gəlirli resurslara malik ölkələr həmin resurslardan əldə etdiyi gəlirlərdən faydalana bilmirlər. Hətta resursların dəyanəti deyilən məşhur bir nəzəriyyə formalaşır və bu nəzəriyyənin də mahiyyətində o dayanır ki, ümumiyyətlə aparılmış empirik, yəni nəzəri deyil, məhz empirik tədqiqatlar göstərdi ki, bu cür nəhəng resurslara malik ölkələr həmin resurs gəlirlərini nəinki faydalana bilmirlər, əksinə onlara bir bədbəxşini gətirir. Həmin ölkələrdə aləm qarışır, yoxsulluq artır, vətəndaş müharibələri qızışır, hakimiyyət orada siyasi qeyri-sabitlik yaranır. Bu cür araşdırmaların göstərmişdi ki, əslində qalsın bu cür resurslardan faydalanmanın mənbəyində dayanan çox mühüm elementlər. Birincisi, bu cür resurslardan faydalı istifadə edə biləcək, effektiv istifadə edə biləcək institusional qurumların olması, yəni hökumətin, güclü hökumətin olması ki, hansı söhbət bu cür resurslardan səmərəli faydalana biləcək bir, yəni belə deyək, hökumətin qurulmasından gedir. Bunu necə istifadə etməli, hara yönləndirməli, xərcləri necə azaltmalı, səmərəli necə artmalı. İkinci mühüm istiqamət isə, təbii ki, burada məhz cəmiyyətin ictimai nəzarət, bu proseslərdə ictimai nəzarətin təmin olunması məsələsidir. İctimai nəzarət burada çox önəmlidir. Şəffaflıq baxımından, hesabatlılığın təmin edilməsi baxımından, səmərəliliyin təmin edilməsi baxımından, xüsusilə hökumətin üzərində nəzarət və o korrupsiyanın qarşısının alınması baxımından çox önəmlidir. İctimai nəzarətin təşkili də asan bir proses deyil. Nəzərə alsaq ki, Azərbaycan yeni müstəqil olmuş bir ölkədir və bəzən bu belə ölkələrdə yeni müstəqilləşmiş, yeni belə deyək ki, oturuşmuş səmərəli idarə etmə strukturlarına malik olmayan ölkələrdə hökumətlər güclü vətəndaş cəmiyyəti olmasında da maraqlı olurlar. Və biz bunu öz timsalımızda da, Azərbaycan timsalında da görürük. Və belə bir şəraitdə tədricən ictimai nəzarətin təşkili məsələsində problemlər yaranır. Bax, bu beynəlxalq təşəbbüs əslində qalsa yerlərdə, ayrı-ayrı resurs ölkələrdə bu problemi aradan qaldırmasına yönəldilmişdir. Və ictimai nəzarətin təşkilinin özünün də çox vacib məqamları var. Birincisi, bunun üçün güclü vətəndaş cəmiyyəti olmalıdır. Yəni, peşəkarlardan ibarət, ayrı-ayrı sahələri bilən, öz sahəsinin peşəkarı olaraq təhlil işləri apara bilən, o informasiyanı toplaya bilən, informasiyanı açıqlaya bilən insanlar olmalıdır, onlardan necə istifadə etməyi bilən. İkincisi, vətəndaş cəmiyyətinin özünün bir, belə deyək ki, birliyi lazımdır burada. Yəni, koalisiya formasındakı hər kəs bacarığını ortaya qoymaqla geniş mənada bunların üzərində şeyi təmin edə bilsin. Belə deyək ki, bu ictimai nəzarət təmin etmək imkanı yaratsın. Və üçüncü ən vacib məqam zəruri informasiyanın toplanması və informasiyanın olmasıdır. Əslində, biz deyək ki, mədən sənayesində şəffaflıq təşəbbüsü 2003-cü ildən, 2002-ci ildən start götürməsinə rəğmən, orada olan hesabatlıq sistemi ilkin mərhələdə çox bəsit idi, çox az informasiya verirdi. Yəni, bunun mahiyyətində şirkətlərin hökuməti ödənişlərinin açıqlanması, hökumətin şirkətlərdən əldə etdiklərinin açıqlanması, bunların tutuşdurulması və cəmiyyətin elan olunması idi. Və Azərbaycanda da elə bir hesabatlıq sistemi qurulmuşdu ki, biz mədən sənayesindən hökumətə şirkətlərin verdiyi müxtəlif növ ödənişlərin imum məlumat əldə edirdik. Orada hər bir şirkətin nə qədər ödədiyini, hər bir sazişdən nə qədər gəlir götürülüyü haqqında heç bir məlumatlar olmurdu, fərdi məlumatlar olmurdu. Yalnız 2013-cü ildə, artıq bilirsiniz ki, mədən sənayesi şəffaflıq təşəbbüsünün standartı qəbul olundu. Artıq bu standart bu hesabatlıq sistemini genişləndirdi. Həm məlumatlar genişləndi, artıq çox fərdiləşdirilmiş məlumatlar orada olmalıdır. İkincisi, konseptual məlumatların olması tələb olunurdu. Yəni, artıq bu yalnız şirkətlərin hökuməti, hökumət şirkətlərdən aldıqları fərdi məlumatlar deyil. Ümumiyyətlə, mədən sənayesinin mahiyyəti ölkədə, mədən sənayesinin ölçüləri, miqyası, mədən sənayesindən işləyən milli şirkətlər, yerli şirkətlərin fəaliyyəti və bundan ölkə iqtisadiyyatının faydalanması. Bax, bu cür geniş məlumatlılıq artıq 2013-cü, 2014-cü ilin hesabatında var.
2015-ci ilin əvvəllərində Lima'da keçirilən konferansda isə bu standart bir qədər də redaktə olundu və yeni bir variant artıq qüvvədədir ki, 2015-ci ilin hesabatı həmin standart əsasında hazırlanır, yenilənmiş standart əsasında. Bu isə daha geniş məlumatlığa əhatə edir. Yəni, biz veriliş başlayanda qeyd etdiyimiz kimi, təbii resursların həcmindən tutmuş, onun istehlak, hasilatına iştirak edən şirkətlərdən tutmuş, hasilat, ixrac, gəlirlər və gəlirlərin istifadəsinə bağlı bütün mərhələləri əhatə edən informasiyanın olması orada önəmlidir. Və təbii ki, artıq biz son hesabatlar, 2013-2014-cü və hazırda olan 2015-ci ilin hesabatı vətəndaş cəmiyyətində, yəni həm söhbət GT-lərdən gedir, həm mətbuatdan gedir, çox zəngin informasiya verəcək, həm müqayisə üçün. Və təbii ki, bu müqayisələr əsasında, təhlillər əsasında cəmiyyətə daha çox məlumat verilməsi mümkün olacaq. Bu da təbii ki, ictimai nəzarət təmin etmə baxımından əhəmiyyətlidir. Qalır yeganə məsələ ki, vətəndaş cəmiyyətinin normal fəaliyyət göstərə bilməsi üçün şərait olmaz. Yeri gəlmişkən, elə vətəndaş cəmiyyətinin vəziyyəti həm də Azərbaycanın statusunu yəqin ki, müzakirə olunduğu toplantıda bir daha müzakirə obyekti olacaq. Nə gözləyirsiniz həmən müzakirələrdən? Ölkəmizin statusunun bərpası mümkün olacaqmı? Elə bu iki sual da bir-birinə bağlıdır. Ona görə ki, biz vətəndaş cəmiyyəti ictimai nəzarət təmin edə bildiyimiz suallardan biri odur ki, vətəndaş cəmiyyəti normal fəaliyyət göstərməsi üçün şərait olmalıdır. Və artıq belə deyək ki, izləyicilər də bilirlər ki, məhz 2014-cü ildə Azərbaycanda vətəndaş cəmiyyəti üzərində olan baskıların nəticəsi olaraq ötən il Azərbaycanın MHT-dəki statusu endirildi. Yəni, Azərbaycan baxmayaraq ki, ilk MHT-ni tətbiq edən ölkələrdən biri olub, Azərbaycan baxmayaraq ki, 2009-cu ildə ilk MHT-ni tam status üzü olan ölkə olub, ki, ötən il Azərbaycanda məhz vətəndaş cəmiyyətindəki durum nəzərə alınaraq Beynəlxalq İdarə Heyəti Azərbaycanın statusunu aşağı indirdi və bir il müddət verdi ki, ölkədə korrektiv edici tədbirlər həyata keçirilsin və xüsusilə vətəndaş cəmiyyətinin fəaliyyət mühiti yaxşılaşdırılsın. Bilirik ki, 2014-cü ildən xarici donorlara qarşı cinayət işi açılmışdı və bu cinayət işindən belə deyək ki, tərkibinə daxil olaraq ölkədə çox geniş miqyaslı vətəndaş cəmiyyətinə qarşı baskılar başlanmışdı. Bu istintaqa cəlb olunan belə deyək ki, hökumət təşkilatları var idi. Hesabların bağlanması, hesablara həbslərin qoyulması, vətəndaş cəmiyyət təmsilçilərinin ölkədən çıxarkən, ölkəyə qayıdarkən müxtəlif yoxlamalara məruz qalması, hətta əməliyyat həyata keçirən keyfiyyətlərin özlərinin belə hər bir hesab əməliyyatı müxtəlif qurumlar tərəfindən nəzarət altına alınması və s. kimi proseslər gedirdi. MHT status aşağısı alınandan sonra təbii ki, hökumətlə belə deyək ki, çox tərəfli qrup arasında həm də MHT mədəni sənaye inkişafının artırılması koalisiyası arasında gedən danışıqlar beynəlxalq idarə heyətinin belə deyək iştirakı ilə bu proseslərdə bir xeyli belə deyək ki, vəziyyətin düzəlməsi istiqamət addımlarının atılmasına gətirib çıxartdı. Yəni xüsusilə burada razılaşma elə olmuşdu ki, bu proses daha çox mədəni sənaye inkişafı təşəbbüsü üzvü olan GT-lərə aid olunsun. Və həmin keyfiyyətlərindən belə deyək istintaq dayandırıldı. Onların yoxlamaları, onların belə deyək götürülmüş sənədlər geri qaytarılıb, hesablar üzərindən həbslər götürülüb. Ancaq ən mühüm məsələ, yəni ən azı biz 2014-cü ildə olan vəziyyətlə üzbəüz deyilik. Vəziyyət xeyli dərəcədə dəyişib. Yəni artıq o baskılar əvvəlki qədər deyil. Tam aradan qaldırılıb bunu demək xeyli çətindir. Məsələn, ən azı bizdə belə bir fikir formalaşmışdı ki, həmin o cinayət işi artıq dayandırılıb. Yəni, bu iş artıq fəaliyyət göstərməyəcək. Ancaq yaxın günlərdə iqtisadçı Natiq Cəfərinin həbsi yenə həmin istintaq işinə, həmin cinayət işinə istinadən tutulur və məlum olub ki, cinayət işi əslində dayandırılmayıb və istənilən halda onu keyfiyyətlərə qarşı bir, belə deyək ki, baskı kimi istifadə etmək mümkündür. Eyni zamanda təbii ki, bax, bunun olması, bunun qalması narahat edici məqamdır. Ən mühüm məqamlardan biri elə Azərbaycan hökumətindən də tələb olunurdu ki, GT-lərin fəaliyyəti normal fəaliyyət göstərməsi üçün donorlara, maliyyəyə çıxış imkanları genişləndirilsin. Artıq ölkədə xarici donorların fəaliyyəti üçün əslində qalsa elə bir şərtlər təmin olunub ki, xarici donorların böyük əksəriyyəti o şərtlər daxilində iştirak etmək istəmir, ölkəyə gəlmək istəmir. Yəni söhbət bir neçə pilləli qeydiyyat və nəzarət mexanizmlərindən gedir ki, bəzən bu yəni artıq hiss olunur ki, hətta bu cür nəzarət qeydiyyat mexanizmləri çərçivəsində belə həmin donorların vəsaiti kimi ayıracaqları, necə ayıracaqları belə deyək xüsusi nəzarətə götürülür və
belə deyək ki, hökuməti qani eləməyən qeydiyyələrin burada hər hansı bir formada vəsait alması çətinləşir. Və nəhayət qeydiyyələrin tədbirlər keçirməsi məsələsi. Bilirik ki, daha bir problem də burada idi. Hətta qeyri hökumət təşkilatları müstəqil olaraq nə regionlarda, nə Bakı şəhərində tədbirlərin təşkilində də məhdudiyyətlər var. Heç kəs bu, belə deyək ki, sərbəst şəkildə bu tədbirləri təşkil edə bilmir. Bu cür problemlər qalır. Ancaq yenə deyirəm ki, biz 2014-cü il, 2015-ci ilin əvvəllərində olan o baskıların aradan qalxması təmin olunub. Təbii ki, son qərar vermək, belə deyək ki, beynəlxalq idarə heyətinin səlahiyyətində olan məsələdir. Hər halda baskıların bir xeyli hissəsi aradan qaldırılıb, vətəndaş cəmiyyəti problemləri isə tam həll olunmuyor. Yəni biz bugün Azərbaycanda müstəqil vətəndaş cəmiyyəti sərbəst şəkildə fəaliyyət göstərə bilər deyə bilmirik. Azərbaycan siz də vurğuladınız, 2013 və 2014-cü ilin hesabatında bir sıra yeniliklər olub və məlumatlılıq əvvəlki illərlə müqayisədə daha çoxdur. Amma siz həm də 2013-cü ilin hesabatı ilə bağlı qeyri-hökumət təşkilatları koalisiyasının rəyində müəyyən çatışmamazlıqları göstərmişdik. Bu problemlər 2014-cü ilin hesabatında aradan qalxdı mı? Nə yeniliklər var 2014-cü il hesabatında, nə çatışmamazlıqlar? Məsələn, ondan ibarət 2013-cü ilin hesabatı MHT standartı əsasında hazırlanmış ilk hesabat idi. Ümumiyyətlə, dünya ilk hesabatlardan biri idi. Və təbii ki, burada müəyyən çatışmazlıqların olması gözlənilən idi. Və QT koalisiyası doğrusu 18 səhifəlik bir rəy hazırlamışdı və orada 35-dən çox, 40-dan çox təklif var idi müxtəlif. Həm çox, belə deyək ki, hökumətə yönəlik, həm dövlət neft şirkətinə yönəlik, həm çox tərəfli qrupa yönəlik, həm də administratora yönəlik. 2014-cü ilin hesabatının hazırlanması mərhələsi əslində artıq bu yalnız sırf administratorluq işdə deyildi. Burada biz çox tərəfli qrupun işçi qrupu da, yəni birgə fəaliyyət göstərirdi və həmin o fəaliyyət prosesində mümkün qədər həmin o vətəndaş cəmiyyətinin QT koalisiyanın rəyinə olan iradlarının nəzərə alınmasına cəhdlər göstərildi. Təbii ki, bəzi orada olan bir sıra iradlar, yəni hansı ki biz onun təkmilləşməsi üçün zəruri hesab edirik, orada məlumat çatışmazlığı və məlumatın əldə edilməsi ilə bağlı problemlər mövcuddur, hansı ki bunlardan qaldırılma zaman tələb edir. Bəzi məsələlərdə sadəcə olaraq mövcud qanunvericiliyin problemləri var. Yəni, xüsusən biz bu barədə danışarıq, birazdan mən yenə qeyd edirəm bunu. Bunların həlli tələb olunur. Yəni, 2014-cü ilin hesabatın hazırlanması mərhələsində məhz bizim də iştirakımızla mümkün qədər oradakı olan tövsiyələrin nəzərə alınmasına cəhd göstərildi. Ancaq tam bunlar nəzərə alınmadı. Biz 2014-cü ilin hesabatına rəy yazarkən yenidən hansı çatışmazlıqların, üstünlüklərin olduğunu qeyd elədik və maraqlı məqam ondan ibarətdir ki, ilk dəfə olaraq 2014-cü ildə QT koalisiyası rəyini təqdim edəndən sonra hesabatda, təsdiq olunmuş hesabatda müəyyən düzəlişlər və əlavələr olundu. Yəni bu artıq bilavasitə həm bizim, həm də beynəlxalq katibliyin müəyyən iradlarını təkmilləşdirməsinə bağlı idi. Və çox tərəfli qrupun da belə bir qərarı var ki, 2015-ci ilin hesabatı hazırlanarkən mütləq o cür iradlar, rəylər mütləq nəzərə alınmalıdır və onların yerinə yetirilməsi üçün administrator tərəfindən və çox tərəfli qrup tərəfindən addımlar atılmalıdır. Yəni, artıq bu məsələ yalnız bizim vətəndaş cəmiyyətinin və yaxud QT koalisiyasının rəyi məsələsi deyil. MHD standart təsdiq olunur və həmin standartı tam əməl olunmasına həm beynəlxalq katiblik nəzarət edir, həm də 3 ildən bir qiymətləndirmə prosesləri həyata keçirir və qiymətləndiricilər bu prosesi çox ciddi nəzarət edirlər. Yəni, standartın tələblərinə əməl olunmaması artıq hökumətin birbaşa, belə deyək və digər formada bu statusla bağlı məsələlərin yenidən baxılmasını tələb edir. Yəni, o baxımdan, indiyəcəm biz çox tərəfli qrupdakı müzakirələrdə həm də hökumət komissiyasının hesabatı tam standartlara uyğunlaşdırma cəhdlərini görürük, yəni o istəklər bulunur. Və elə yeri gəlmişkən burada deyək ki, bizim ən çox problemli məsələlərimizdən biri benefisiar sahibliklə bağlıdır. Ola bilsin, siz bu barədə də sual vermək istərdiniz. Xüsusi bir sualımız olacaqdı ondan bağlı. Elə yeri gəlmişkən mən o sualımı verim. Sonrakı müzakirələri o əsasda aparaq. Azərbaycan həm də yol xəritəsi hazırlamalı idi benefisiar sahibliyi ilə bağlı. Çox tərəfli qrupda müzakirələrin hansı istiqamətdə gedir? Birinci onu deyək ki, benefisiar sahiblik deyəndə söhbət ondan gedir ki, yəni izləyicilər üçün daha açıq olması üçün deyək ki, söhbət ondan gedir ki, mədən sənayesində fəaliyyət göstərən şirkətlərin kimə məxsus olması açıqlanmalı. Yəni, bu proseslərə cavab olunan bütün şirkətlər, həm hasilat şirkətlər, həm podratçı, subpodratçı şirkətlərin arxasında dayanan son şəxslərin kim olması bəlli olmalıdır. Benefisiar sahiblik bunun açılmasını tələb edir. Yəni, hansısa şirkətin arxasında dayanan başqa şirkət deyil,
o şirkətlərin sonunu kimə məxsus olması, yəni arxasında dayanan son fiziki şəxsin kim olması açıqlanmalıdır və bunun da mahiyyətində o dayanır ki, hökumət tərəfindən və yaxud hökumətə yaxın dairələr həmin şirkətləri açmaqla burada korrupsiya elementlərində imkan verməsin, korrupsiya riskləri olmasın və hökumətin əldə etdiyi gəlirlər və digər formada vəzifəli şəxslər tərəfindən mənimsənilməsin. Yəni bunun qarşısını almaq üçün yönəlmiş bir addımdır. Azərbaycan bilirsiniz 2012-ci ildə qanunvericiliyə dəyişiklik olaraq təhsilçilərin gizli saxlanması haqqında təhsilçilər kommersiya sirri hesab olunub, yəni bunlar açıqlanmır. Artıq bu iki yəni bir-birinə ziddiyyət təşkil edir. Yəni bu benefisiar sahibinin açılması üçün bizdə həmin qanunvericilikdə dəyişikliklər olmalıdır. Əslində qalsa MHD standart qəbul olunanda bunun 2016-cı ilin yanvarının 1-dən tətbiqi nəzərdə tutulurdu. Sonra məlum oldu ki, burada çox ciddi problemlər var. Lima'da qərar qəbul olundu ki, bu ilin fevralında gələn ilin 2017-ci ilin yanvarının 1-nə kimi bütün hökumətlər yol xəritəsi hazırlamalılar benefisiar sahibliyə keçidlə bağlı və 2020-ci ilə qədər artıq həmin o yol xəritəsi əsasında qərarlar qəbul olunub, ondan sonra benefisiar sahibinin açılması üçün bütün addımlar atılmalıdır və yalnız benefisiar sahiblər açılmalıdır. Artıq çox tərəfli qrupun iyunda keçirilən iclasında çox tərəfli qrupda həmin o yol xəritəsinin hazırlanması üçün hüquq xidməti göstərən şirkətlərin seçimi həyata keçirildi. Yəni bu tender əsasında keçirilmiş bir seçim idi. Həmin o şirkət ötən çox tərəfli qrupun iclasında ilkin olaraq öz təkliflərindən çıxış edib ki, yəni bu işlər necə həyata keçiriləcək. Yəni Azərbaycanda həmin o benefisiar sahibliklə bağlı yol xəritəsinin hazırlanması istiqamətində işlər gedir və işlər bu ilin sonunda kimi tamamlanmalıdır ki, yanvardan gələn yanvarın birindən artıq həmin yol xəritəsinə uyğun olaraq ardıcıllıq addımlar atılsın. Azərbaycan olaraq bir sualımız olacaq. İndiki şərtlər daxilində MŞT prosesi ilə bağlı əhalinin məlumatlandırılması üçün tədbirlər hansı istiqamətdə həyata keçirilməlidir? Məlumatlandırma işi əslində qalsa təbii ki, vətəndaş cəmiyyətinin ən böyük işidir və burada yalnız vətəndaş cəmiyyətinin üzərində də yükləmə olmaz. Hökumət də, hökumət komissiyası, çox tərəfli qrup da burada ardıcıllıq olaraq iş görməlidir. Yəni söhbət ondan gedir ki, hesabatlar vaxtlı-vaxtında hazırlamaqla dərc olunmalıdır. Yəni ən azı hesabatların dərc olunması və onun belə deyək ki, əl çatan formada forması təqdim olunması çox tərəfli qrup tərəfindən həyata keçirilməlidir. Ancaq qalan işlər vətəndaş cəmiyyətinin üzərinə düşür. Çox tərəfli qrupun köməyi ilə onlar həm mərkəzi televiziyalarda, həm yerli televiziyalarda, internet televiziyalarında müxtəlif verilişlərin təşkilinə nail olmalıdırlar. Bu mərkəzi televiziyalar vətəndaş cəmiyyətinin çıxışı məhduddur. Yəni bu işdə gərək hökumət komissiyası fəallıq göstərsin ki, mərkəzi televiziyalarda bu istiqamətdə verilişlər olsun və ölkə boyu davamlı olaraq bu proseslər haqqında əhalinin məlumatlandırılması təmin olunsun. Ancaq yerli səviyyələrdə və xüsusilə ayrı-ayrı təbəqələrlə görüşlər vətəndaş cəmiyyəti müxtəlif layihələr həyata keçirməklə ölkə boyu xüsusilə belə deyək ki, hədəflənmiş qruplar üzrə həmin qruplar üçün neft gərlərinin mahiyyəti və onların neft gərlərinin onların necə faydalanması şərtləri göstərilməklə geniş məlumat kampaniyaları təşkil etmək olar. Ancaq bunların hamısının arxasında dayanan yenə MHD hesabatları, bu hesabatlara söykənək mətbuat tərəfindən aparılan, QT-lər tərəfindən aparılan təhlillər, araşdırmalar, müxtəlif dəyişikliklər və bu dəyişikliklərin ölkəyə nə verməsi, cəmiyyətin bundan necə faydalana bilməsi haqqında məlumatlar olmalıdır. Yəni bunun üçün də vətəndaş cəmiyyətinin normal maliyyə imkanları və normal fəaliyyət mühiti olmalıdır. Təşəkkür edirəm Azərbaycan, çox sağ olun verilişimizə qatıldığınız üçün. Sağ olun, siz hüquq işığında verilişinin növbəti buraxılışına baxdınız. Veriliş Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Regional İnsan Hüquqları və Media Mərkəzinin icra etdiyi Mədən Hasilatında Şəffaflıq Təşəbbüsünün regionlarda təbliği layihəsi çərçivəsində hazırlanıb.